thank you SEO xidməti ilə SEM xidməti bir-birindən müəyyən kriteriyalara görə fərqlənir. Birinci ona nəzərinizə çatdırım ki, SEO uzunmüddətli prosesdir. Əgər sizin saytınızın daha yuxarı nəticələr əldə etməsi, topa çıxması üçün sizin gördüyünüz SEO tədbirləri öz nəticələrini müəyyən bir müddətdən sonra, ortalama 3-6 ay ərzində verməyə başlayacaqdır. SEM xidmətində isə uzunmüddət gözləməyə ehtiyac yoxdur. Çünki siz artıq kampaniyalarınızı yaratdıqdan sonra, onlar Google tərəfindən təsdiqləndikdən sonra artıq sizin reklamlar göstərməyə başlayacaqdır və siz bu müddətdə top hissələrdə öz yerinizi almış olacaqsınız. SEO ilə SEM-in hansının sayt dizaynında əhəmiyyətli olmasına və ya da hansını seçməyimizə gəldikdə, mənim tövsiyəm odur ki, hər ikisindən istifadə etmək məsləhətdir. Yəni erkən periodda bizə SEM daha çox müştəri verəcəkdir. SEO isə uzunmüddətli prosesdir. Lakin onu nəzərə almaq lazımdır ki, əgər biz sem ediriksə və bizim şirkətin marketinq büdcəsində hər hansı bir problemlər olarsa, marketinq büdcəsi kəsilsə və s. və biz artıq müştərisiz qalmaq, ziyarətçisiz qalmaq problemi ilə üzləşə bilərik. Lakin CEO-da isə bu belə deyil. Orda artıq nəticələr uzun müddətdən sonra olsa belə öz əksini bizim saytımızda göstərəcəkdir və saytımıza ziyarətçilər davamlı olaraq gəlməyə və davamlı olaraq yeni müştərilər əldə etməyə nail ola biləcəyik.